Fərhad Yurtsever, Cəbrayıl rayonu sakiniyim. 16 yaşında Cəbrayıl rayonundan işğal nəticəsində tərk eləmişik. Hal-hazırda bilirsiniz ki, Ali Baş Komandanın göstərdiyi qətiyyət nəticəsində torpaqlarımızı biz geri almışıq. Hal-hazırda mən dayandığım yer tədris mərkəzidir. Biz burada həm ingilis dilinin tədrisiyle və yaxud da ingiliscə başqa fənlərin tədrisini aparırıq. Beynəlxalq məktəb layihəmiz var ki, mənim rəhbərliyim altında bu filialda həyata keçirilir. İşğaldan azad olunmuş ərazilərdə böyük dövlət layihəsi var. Cənab Prezident demək olar tez-tez o həmin yerlərə səfər eləyir. Gedən quruculuq işlərinə özü şəxsən və Vice Prezident Elvan xanım nəzarət eləyirlər. Və onların bu yoluna dəstək olmaq üçün biz də əlimizdən gələn eləyəcəyik. Onların bu işinə əlavə bir güc qatmaq üçün biz və şəxsən mən bir Cəbrayıl rayonunun sakini kimi əlimdən gələni etmək istəyirəm. O işlərdən də biri bizim bu təhsil mərkəzimizin bir filialını öz rayonumuzda açmaq və ora öz əlaməramızı verməkdir. Bizim bir filialımızın da orada açılması nə deməkdir, onu bir balaca izah edeyim. Yəni bildiyiniz kimi bizim orta məktəb beynəlxalq orta məktəb layihəmiz var və ingilis dili kurslarının tədrisidir. Yəni ingilis dilini praktik şəkildə yüksək səviyyədə öyrədirik və bunu düşünün ki, biz bunu həmin işğaldan azad olmuş ərazilərə köçən əhaliyə bu xidmətimizi göstərsək və onların ingilis dili səviyyəsini beynəlxalq aləmə qaldırsaq və yaxud da onların tədrisini, yəni keçdikləri fənləri beynəlxalq səviyyədə öyrətsək, bu birbaşa yəni Qarabağdan bütün dünyaya açılan bir yol deməkdir. İnşallah bu arzumuzu gerçəkləşdirəcəyik və inanıram buna və bu qətiyyət bizə imkan verir ki, öz torpaqlarımızın çiçəklənməsində öz köməyimizi əsirgəməyək.